Bismillahirrahmanirrahim. 31-ci namənin bu yerində Həzrət Əmir Əl-Müminin oğlu İmam Həsən əleyhissalama belə xitab eləyir. Qərimil mənayah, yəni ölümə borclu olan bir övlad. Bu yerdə Həzrət oğlunu borcluya, ölümü isə borc sahibinə bənzədir. Bəli, məgər ölümə, ölüm mələyinə borclu olmayan bir kəs varmı? Hər birimizin ölüm mələyinə bir can borcumuz var. Canı canan diləmiş, verməmək olmaz, ey dil, nə niza eyləyəlim, ol nə sənindir, nə mənim. Hədisdə deyilir ki, adətən insanın 8 tələb eləyəni var. Biri Allahdır ki, vacibləri həyata keçirməyi ondan tələb eləyir. İkincisi, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmdir. Tələb eləyir ki, sünnəsinə əməl eləsin. Üçüncüsü, ailə, uşaq, nəfəqə və məişət ehtiyaclarının ödənməsini istəyirlər. Dördüncüsü, öz meyil və şəhvətlərinin təmin olunmasını tələb eləyən əmmarə nəfsdir. Beşincisi, günah eləməsini tələb eləyən şeytan. Altıncısı, ruhunu, canını tələb eləyən ölüm mələyi. Yedincisi isə salih əməl tələb eləyən rəqib və ətid adlı iki mələk və nəhayət sonuncusu, qəbr evidir ki, cismini, bədənini ondan tələb eləyir. İmam Hüseyn əleyhissəlam Məkkədən İraqa doğru hərəkət eləyərkən xütbə oxuyaraq ölümün qaçılmazlığına toxundu. Həzrət o xütbədə ölümü qadınların boynuna taxılan boyunbağına bənzətdi. Yəni, boyunbağı qadının boynuna sarılaraq ondan ayrılmadığı və qadın hara getdisə onunla birgə getdiyi kimi ölüm də insan hara getdisə onu təqib eləyib ardıca düşür, ondan ayrılmır və gec-tez istədiyini ondan almayınca əl çəkmir. Nə gözəl və dolğun bir təbirdir bu təbir və qərimil mənaya, ölümə borclu olan bir övlad. Allah ölümü bizlərə mübarək qərar verib, bizləri ölüm vasitəsilə sevdiklərinə qovuşub, səadətə çatanlardan eləsin, inşallah. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.